Sima token sifariş etmək üçün ilk növbədə Kabinet Sima Az saytına daxil oluruq. Burada MyGov ID və ya Sima vahid giriş sistemindən istifadə edərək kabinetə giriş edirik. Kabinet üzərindən əməkdaşlara imza hüququ, möhür hüququ və rol ötürülməsi mümkündür. Lakin biz bugün bu videoda hüquqi şəxslər və dövlət qurumları üçün əməkdaşlara kabinet vasitəsilə Sima token sifarişinin necə veriləcəyini addım-addım göstərəcəyik. Qeyd edək ki, Sima token sifarişi rəhbər və ya onun rol ötürdüyü şəxs tərəfindən icra edilə bilər. Sima tokeni sifariş etmək üçün əməkdaşlar səhifəsindən müvafiq əməkdaşı seçir və idarə et düyməsini klikləyirik. Açılan yeni səhifədə token sifarişi bölməsini seçəcəyik. Qeyd edək ki, token sifarişi ediləcək əməkdaşın birdən çox vəzifəsi olduqda, tokenin əməkdaşa hansı vəzifə üzrə alınacağını seçməliyik. Burada əməkdaşın məlumatlarını müvafiq xanalara daxil edirik. Əgər möhür hüququnu seçsək, əməkdaşa imza ilə yanaşı möhür hüququ da veriləcək. Əməkdaşın məlumatlarını daxil etdikdən sonra prosesə yenidən qayıtmaq istəyiriksə, yadda saxla düyməsini seçirik. Bu zaman sifarişlərim səhifəsində qaralama kimi görünəcək. Sifarişi dərhal tamamlamaq istədikdə isə növbəti düyməsini klikləyirik. Bu zaman tokeni təhvil alacaq şəxsin məlumatları ilə bağlı yeni səhifə açılacaq. Tokeni həm sifariş edən şəxs, həm də etibarnamə verilmiş başqa bir şəxs təhvil ala bilər. Əgər tokeni başqa bir şəxs götürəcəksə, etibar edilən şəxs bölməsini seçir, tələb olunan məlumatları daxil edir və axtar düyməsini klikləyirik. Daha sonra sifarişçi haqqında məlumatları daxil edir, çatdırılma ünvanını seçir və davam et düyməsini klikləyirik. Seçimlərimizə uyğun olaraq imzalamalı sənədlər ekranda görünəcək. Sənədlərlə tanış olduqdan sonra onları Sima imza və ya Sima token vasitəsilə imzalaya bilərik. Hal-hazırda əməliyyatı Sima imza ilə icra edəcəyik. Sima imzanı seçdikdə QR kodu skan etmək kifayətdir. Qeyd edək ki, burada hüquqi şəxs imzasından istifadə etmək zərurəti yoxdur. Sifarişin icra edilməsi üçün ödəniş əvvəlcədən edilməlidir. Ödənişi xidmət məntəqəsindən, terminallar vasitəsilə və ya birbaşa kabinetdən onlayn şəkildə edə bilərik. Onlayn ödəniş üçün ödəniş et düyməsini seçərək kart məlumatlarını daxil edirik. Ödəniş tamamlandıqdan sonra qəbzi ekranda göstəriləcək. Sifarişlərin bölməsinə keçərək sifarişin statusunu görəcəyik. Status hazırdır olduqda sifariş təhvil alına bilər. Statuslarla yanaşı burada ödəniş məlumatlarını, icra mərhələsini və token sifariş edilmiş əməkdaşların məlumatlarını da izləmək mümkündür.